Ağstafada vətən müharibəsi şəhidi haqqında nalayiq ifadələr işlədən şəxs məsuliyyətə cəlb edilib. Rayonun kəndlərindən birində yaşayan Aydın Ağayev polisə müraciət edərək həmkəndlisi Elşad Dadaşovun şəhid olmuş övladı barəsində xoşa gəlməz sözlər danışdığını bildirib. Araşdırmalar zamanı məlum olub ki, Elşad Dadaşov oktyabrın 29-unda yaşadığı kənddə toy məclisində iştirak edib və spirtli içki qəbul edib. Toyda şəhidin atası Lənkərandan qonaq gəlmiş qazi və digər şəxslər də iştirak edib. Məclis zamanı Lənkəranlı qazi Ağstafadakı şəhid ailələrini ziyarət etmək istədiyini bildirib. Bu zaman Elşad Dadaşov həmkəndlisi olan şəhidin ünvanına onun atasının yanında nalayiq ifadələr işlədib. Ağstafa rayon polis şöbəsində Elşad Dadaşov barəsində İnzibati Xətalar Məcəlləsinin 510-cu xırda xuliqanlıq maddəsinə əsasən inzibati protokol tərtib edilib və o saxlanılıb. Məhkəməyə çıxarılan Elşad Dadaşov şəhidin valideynlərinə məxsus evdə 2021-ci ildə usta kimi işlədiyini, həmin vaxt ev sahiblərinin onun işini bəyənməyərək uzaqlaşdırdığını və bundan sonra münasibətlərinin pisləşdiyini deyib. O, şəhid ailəsindən üzr istəyib. Şəhid atası Aydın Ağayev isə həmkəndlisinin üzrxahlığını qəbul etmədiyini bildirərək onun həbs olunmasını tələb edib. Ağstafa rayon məhkəməsinin qərarı ilə Elşad Dadaşova 5 sutka inzibati həbs cəzası verilib.